بسم الله الرحمن الرحیم. Bugünləri ayın 15-i yetişdirik Ramazanın orta gününə. Əlbəttə bu gün İmam Həsən-i Müştəba aleyhisselamın da viladət münasibətidir. Təbrik eləyox bütün əziz mümin qardaşlara, bacılara və oruç tutan ya onlar ki, üzürləri var, oruç tuta bilməyirlər, vəli görürlər, istəyir oruç tutsunlar ki, oruçlar savabində. İnşallah olacaqlar, hamılarına təbrik ərz eləyik. Allah inşallah İmam Həsən-i Müştəbanın xatirinə, onun hürmətinə, onun əzəmətinə, Allahın yanında qədr-ü mənzilətinə bu Ramazan ayın oruçlarımızı, namazlarımızı bizdən qəbul eləsin. Bugün belə dua eləyik. Deyir ki, Allahumma rzuqni fihi ta'atəl xaşiyin. Ey mənim pərvərdigarım, bugün mənə ruzi elə. Nəyi ruzi elə? Xaşi insanların itaətindir. Yəni, onları ki, xuşu ilə, xuzu ilə, sınıq ürək ilə itaət eləyilər. Yəni, ürəkdən sənə bəndərik eləyilər. Mənə öcür itaəti nəsib elə. Vəşrəfihə sədri bi inabətil müxbətin. Müxbət insanlar, onları ki, həmişə sənin dərgahında dayanırlar. Səndən istəyirlər, səndən danışırlar. Və səndən qorxeylar, mənim ürəyimdə açıqlıq qərar ver. Ürəyimi aç, şərh-i sədr ver. Qoyma ürəyim sıxıntıda qalsın. Yəni, mərifətləri o aç, səni tanımağa aç. Və şərəfiyyə sədri, bi inabətil müxbəti. Nə ilə ürəyimi aç? O inabə, o sənə qəyitmək, sənin bu qabülündə razı niyaz eləmək, səndən qorxmaq və sənin bərabərində əsmək ki, müxbit insanlar öcür əsəylər sənin qarşında elə bir inabə ilə, elə bir tövbə ilə, elə bir xuzu və xuşu ki, mənə verəcəksən, qəlbimi o xuzu ilə, o inabə ilə aç. Və əmanı ki, ya əmanəl xaifin, öz əmanı ilə, yəni səni istəyəm, and veriyəm öz əmanı və, ey xaif insanlar, qorxanların əmani. Sən aman verə bilərsən hər qorxana. Hər kəs qorxdu, nəhayətdə sənə eləyə bilər daldalana. Səndən əman istəyə. Öz əmanı ilə məni amanda saxla. Özün bu lütfü mənə elə. Taat xaşı insanların taatı mənə qismət elə. Ürəyimi də o inabə, tövbə və razı niyaz üçün müxbit insanlar səndən qorxan, təqvaçar insanlar eləyilər o inabə ilə, o tövbə ilə mənim ürəyimi aç, açıq elə da sənin mərifətlərin, sənin annaq və irfanı ələ çatdıra biləm. Bir rəhmətikə ya arhəmər rahim.